Так, с вашей дочкой дружим. Считаем, что мы чуть ли не родные сестры, потому что у нас одинаковые имена в честь меня. Это он назвал, вот это он назвал. Большой благодарность с преклоном. Xəbər verdiyimiz kimi, müğənni Roza Zərgərlinin atası Zərgər Əliyev vəfat edib. Sənətçi atası ilə bağlı video yayımlayıb. Sənətə gələndə, sənin adını soyadım etdim. İllər sonra ad günümdə hədiyəmi almadın ki, adımı soyad etmişsən. Bu isə mənim sənə ən böyük hədiyəmdir. Səninlə hər zaman gurur duymuşam və mən bildim ki, düz yoldayam. Sən mənim əbədi qəhrəmanımsan, ata. Məkanın cənnət olsun deyə Roza paylaşımında yazıb. Qeyd edək ki, Zərgər Əliyev uzun müddətdir xərçəng xəstəliyindən əziyyət çəkirdi.